Min bir dərdin dərmanı lirik dağlarından yıxılan əsil meşə bağlı kimi müalicəvi baldan əldə eləmək istəsə aracı coşqan ilə əlaqə saxlaya bilər. 053-381-2571 ünvana çatdırılma pulsuzdur. İnfo Xəbər kanalımıza xoş gəlmişsiniz. Kanalımıza abunə olmağı, videolarımızı bəyənib və yorumlarda Qarabağ Azərbaycandır yazmağı unutmayın. Öncədən hər kəsə təşəkkürlər. Ukrayna Rusiya ilə sülh danışıqlarına yalnız düşmənin müharibəni dayandırmaq niyyətində olduğu halda hazırdır. Bu barədə Ukrayna Prezidenti Vladimir Zelenski Zidiv nəşrinə müsahibəsinə istinadən xəbər verir. Bizim işə yaramayan danışığa vaxtımız yoxdur. Nə etdiyimizi dəqiq bilirik. Vurğulayıram ki, bizim heç bir şübhəmiz yoxdur və yalnız qarşı tərəf müharibəni bitirməyə hazır olduqda danışmağa hazırıq deyə dövlət başçısı əlavə edib. Erməni separatçılarının Laçın kəndindən istifadə edərək getmək istəyən Rusiya sülh məramlılarını atəşə tutması böyük səs-küy yaradıb. Baş vermiş insidentlə əlaqədar bir neçə separatçı tutulsa da hadisənin əsl səbəbləri gizlədilir. Sanki ermənilər sülh məramlı Messianın Qarabağdan getməsinin qarşısını almaq üçün bu təxribata yol verib. Əslində isə bu hadisə bir neçə məsələni gündəmə gətirir. Separatçıların maraqlarını daha çox qoruyan sülhməramlılara qarşı belə bir addımın atılması Azərbaycanı dərhal adekvat tədbirlər görməyə vadar edir. Mövzu ilə açıqlama verən politoloq Qabil Hüseynli bildirib ki, ermənilər hər yerdə qudurğan hərəkətlərə yol verir. Tutaq ki, Rusiya öz qüvvələrini bir nöqtədən digərinə dislokasiya etmək istəyir. Bunun heç kimə dəxli olmamalıdır. Ermənilər bu cür təxribata əl atmaqla güya sülh məramlılarının oradan getməsinə mane ola biləcəklər. Bütün bunlar boş söhbətlərdir. Açığı baş verən hadisənin əsl səbəbini anlamaq çətindir. Görünür, daha köklü səbəblər var. Hər şey qaydasındadır. Yaxşıyam. Politoloq əlavə edib ki, separatçı ermənilər rusların qayğısını daha çox hiss edir. Azərbaycanla münasibətlərdə isə ciddi yaxınlaşma yoxdur. Amma baş verən hadisə onu göstərir ki, erməni separatçıları bölgədə silah işlətməkdən çəkinmirlər. Bu, ciddi bir hadisədir. Yəqin ki, bir müddətdən sonra ermənilərin qudurğan hərəkətinin səbəbi aydın olacaq. Ancaq baş verən hadisə Rusiya sülh məramlıları ilə ermənilərin bundan sonraki münasibətini daha da gərginləşdirəcək. Qabil Hüseynlinin sözlərinə görə, hadisə ilə bağlı 4 nəfər separatçı ermənilərin həbs olunması prosesinin başlanğıcıdır. İstintaq davam edir və yeni adamlar həbs oluna bilər. Azərbaycan isə onsuz da düşünə bilir. Rəsmi Bakı anlayır ki, həmin separatçı ermənilər günün birində aranı qatacaq və sülh prosesinə əngəl yaradacaq. Ona görə də Azərbaycan tərəfi antiterror əməliyyatına hazırlaşır. Bu səbəbdən də Xankəndi və Əsgəran ətrafı dağ döyüş komandaları, xüsusi təyinatlı və digər ordu qüvvələri ilə hazırlıq alınır. Görünür, Azərbaycana çıxsa bu hərəkətləri hərb əməliyyatlara çevirəcək. Azərbaycanla Ermənistanın delimitasiya və sərhədlərin təhlükəsizliyi üzrə Milli Komissiyası Qarabağlı əlaqədar deyil. Bunu Ermənistanın baş naziri Nikol Paşinyan Al Jazeera-ya müsahibəsində bildirib. Onun sözlərinə görə, rəsmi Bakı ilə İrəvan arasında biri delimitasiya üzrə olmaqla müxtəlif formatda ünsiyyət var. Ermənistan-Azərbaycan dialoqunun ikinci istiqaməti tərəflər arasında münasibətlərin normallaşmasıdır. Danışıqların üçüncü istiqaməti də var. Bu, regional nəqliyyat və iqtisadi kommunikasiyanın blokdan çıxarılmasıdır. Ukrayna xalqının Rus hərbi işğalı ilə qəhrəmancasına qarşı durmasının 109-cu günü başlayıb. Volun və polisiya istiqamətlərində düşmən fəal hərəkətə keçməyib. Belarus Respublikasının sərhədyan ərazilərində nəzarət buraxılış məntəqələrinin mühəndis avadanlığı və əlavə elektron müharibə vasitələrinin yerləşdirilməsi üçün əlavə tədbirlər görülüb.
Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahının səhər saatlarına olan məlumatında bildirilir. Qeyd edilir ki, şimal istiqamətində düşmən Bryansk və Kursk vilayətlərində Ukrayna-Rusiya sərhədinin gücləndirilmiş mühafizəsini təmin etməkdə davam edir. Belqorod və Kursk vilayətlərində terror təhlükəsinin artması davam edib. Düşmən müdafiə qüvvələrinin sərhədyanı rayonlardakı mövqelərini minatanlardan atəşə tutmaqda davam edir. Bundan əlavə təcavüzkar Roşkoviçi, Qrimyaç, Luyivka və Popivka ərazilərində mülki infrastruktur obyektlərini atəşə tutub. Xarkov istiqamətində vəziyyət ciddi dəyişməyib. Müdafiə qüvvələrinin hərəkətlərinin qarşısını almaq üçün bölmələrimizin mövqelərini sistemli atəşə tutur. Bundan əlavə, düşmən Vernopol, Ukrayinka, Petrivka, Çepil və Xristiçə yaxınlığındakı mülki infrastruktur obyektlərini atəşə tutub. Mospanovo kəndi yaxınlığında hava zərbəsi indirib. Slavyan istiqamətində rusların Petrivski, Nova, Husarivka, Krulka, Dolina yaşayış məntəqələri ərazilərində sistemli artilleriya atəşə həyata keçirdiyi bildirilir. Bogoriçne kəndində möhkəmlənməyə çalışırlar, döyüşlər davam edir. Düşmən liman istiqamətində aktiv hərəkətə keçməyib. Şifliyevka və Dronivka ərazilərində çoxlu reaktiv yayılım atəş sistemləri də daxil olmaqla artilleriyalardan istifadənin intensivliyi artırıldı. Qoşunların yenidən qruplaşdırılmasını həyata keçirirlər. Severodonetsk istiqamətində işğalçılar Severodonetsk şəhərində hücumlar həyata keçirirlər. Heç bir nəticə yoxdur. Tushkivka ərazisində döyüşlər davam edir. Baxmut istiqamətində düşmən Komşuvax, Gorskoye, Nikolayevka, Belgorivka, Bovulvanska yaşayış məntəqələri ərazilərində minatan, lüləli və reaktiv artilleriyadan mövqelərimizi atəşə tutub. Düşmən ordusunun təyyarələri Pokrovsk yaxınlığında vurub. Ukrayna əsgərləri Vurubivka kəndi yaxınlığında hücumu dəf edib. Düşmən Nikolayevka qəsəbəsi istiqamətində də irəliləməyə cəhd edib. Qəti cavab alıb. Müdafiəçilərimiz Vasilivka ərazisində düşmənin həmləsini də uğurla dəf ediblər. Rus işğalçıları itki verərək əvvəlki mövqelərinə geri çəkiliblər. Son 24 saat ərzində rusların 10 tankı, 16 zirehli döyüş maşını, 7 pua, ondan çox texnika və 150-yə qədər canlı qüvvə itirdiyi qeyd edilir. Xəbər verdiyimiz kimi Rusiya Xarici İşlər Naziri Sergey Lavrov iyunun 9-da İravana səfəri çərçivəsində erməni həmkarı Ararat Mirzoyanla görüş keçirdi. Müzakirələrin yekunlarına dair mətbuat açıqlamalar verən Lavrovun Fəruh kəndindəki vəziyyət və Qarabağda delimitasiya prosesi ilə bağlı səsləndirdiyi fikirlər isə geniş müzakirələrə səbəb olub. Belə ki, Rusiyalı nazir Lavrovun tövsiyədən açıqlamalarına cavab olaraq Azərbaycan Xarici İşlər Nazirliyi Qarabağda hər hansı delimitasiya prosesinin nəzərdə tutulmadığını bildirib. Maraqlı məqam sondan ibarətdir ki, sonradan Rusiya Xarici İşlər Nazirliyi tərəfindən Lavrovun bəyanatının stenoqramında dəyişikliyi olub. Sual yaranır, Lavrovun bu açıqlaması özünün şəxsi təşəbbüsü yoxsa Rusiyanın bölgədə nəbzi yoxlaması idi? Rusiya Azərbaycana ismarış göndərir ki, Qarabağ problemini yenidən müharibə həddinə qədər gətirə bilər deyə mövzunu şərh edən politoloq Zərdüşt Əlizadə bildirib. Onun sözlərinə görə bu dəfə Rusiya hədələrini Lavrovun dili ilə səsləndirib. Yəni, Ryanovistinin Dağlıq Qarabağ məmurundan müsahibə götürməsi də Azərbaycana məsaj idi. Azərbaycan buna cavab olaraq Ryanovistini əngəllədi. Amma Fərruhla bağlı Lavrov açıqlama verərək qeyd etdi ki, Dağlıq Qarabağın sərhədləri də Delimitasiya Komissiyası tərəfindən müəyyənləşdiriləcək. Hərçənd Azərbaycan-Ermənistan Delimitasiya Komissiyası yalnız iki ölkə arasında sərhədlərin dəqiqləşdirilməsi ilə məşğuldur. Politoloq Rusiyanın bu cür davranışlarının Moskvanın özünü bölgənin ağası kimi göstərməyə cəhdi kimi qiymətləndirib. Hər kəs bilir ki, Amerikanın bölgədə təsir imkanları məhduddur.
Uzun illər davam edəcək proseslərin nəticəsi olaraq vəziyyət dəyişə bilər. Gürcüstan tamamən Amerika pərəstidir, nəyinə ayrıldı. Ərazilərini dirib, iqtisadiyyatı ağır vəziyyətlədi, özünü daha ciddi müttəfiq axtarmağa məcburdur. Amma yenə də Amerikaya qurban olun deyir. Azərbaycan isə pragmatik siyasət görür. Müəyyən addımlarla özünün sərbəst hədlərini müəyyənləşdirir. Məsələn, Fərux kəndinin nəzarətə götürülməsi, Rianovistinin bağlanması da bu siyasətin göstəricisi idi.